Moskvada Şeremetyevo aeroportunda 1,7 milyon dollar nəqd vəsait keçirmək istəyən Azərbaycan vətəndaşı saxlanılıb. APA-nın Moskva xəbərləri agentliyinə istinadən verdiyi xəbərə görə, adı açıqlanmayan həmyerlimiz müvafiq gömrük bəyannaməsində 1 milyon dolları qeyd edib. Baxış keçirilərkən isə çantada əlavə 700 min dollar aşkarlanıb. Müvafiq orqanlar həmyerlimizin fəaliyyətində cinayət əlamətlərinin olub-olmamasını araşdırır. Qeyd edək ki, saxlanılan şəxs Dubai-Moskva aviareysinin sərnişini olub.